Kreditle həyat evi isteyenler, buyurun bu bilgisayar içindir. Her vaxtınız xeyir olsun. Xırdalanda 3 otaklı həyat evi. Həm nağd, həm də kreditle. Satılır, giriş dərvazasında görürsünüz. İndi mən sizə bütün şərtləri açıqlayacağım. Yeri isə tamamilə döşənib sizlərə təhvil veriləcək. Su, qaz, ışıq daimidir. 3 daşda kürsüsü var. Girişdə sanuzeli görürsünüz, tam təmirlidir. Biraz evdə təmizlik işləri aparılsa, bax, əla olar. Mətbəxini də gördünüz. Bu isə yataq otağıdır. Radiatorlar quraşdırılıb, kombisi də var. Qonaq otağı iki otağı ayırır. Və bu isə digər yataq otağı. Bu isə qonaq otağı. 22 min ilkin ödənişlə bu evə sahib ola bilərsiniz. Ayda 1000 manat. 1000 manatı da danışıq əsnasında 800 manata da endirmək mümkündür. İzlədiyiniz üçün təşəkkürlər.